Verilişin baş sponsoru Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasıdır. Verilişin sponsoru Sinipar həbləri, iltihab əleyhinə vasitə. Əslində, əməliyyatda siz belə bir laboratoriya testi aparırsınız. Yəni, mən xayadan material aldım, mikroskopda gözümə yaxşı gəldi, mən bundan götürdüm. Xəstəni oyandıraq, ondan sonra orada baxaq, söhbəti deyil. Yox, bu deyil. Əməliyyat sırasında başqa bir mikroskopla da oturmuş embriyolog oradakı hüceyrənin özünə baxır yəni. Aynen. Yəni bu təsdiq olunmadan əməliyyat bitmir. Tabii ki, bu hücrəyə baxdığınız yer o qədər önəmli ki, oraya girən embriyolog sabahdan steril oluyor, parfüm bile sıkmıyor. Çünkü o hücre her şeyden etkileniyor, göstermiştir. HEPA filtreler denen havayı çeken, tozu çeken alanda çalışıyor. Hücreleri topluyor, donduruyor, saklıyor ya da yoldaşı hazırsa anında nakil ediliyor. Yani hücre birleştirmek, dünyanın en, vücudun en büyük hücresinden, vücudun en küçük hücresini birleştirmek işi. Hani lafta böyle tanımlanıyor ama çok teknolojik. İnkişaf arttıran şeyler bu gösterilen hassasiyetler. Kişi sonsuzluğu zor iş. Şimdi hiç dünyanın hiçbir yerinde hoşa gelen hasta grubu değildir bu. Ama mücadelesini etmek gerekiyor. Çünkü bizler Müslüman memleketleriz. Yani kendi özümüzü isteriz. Avrupa memleketlerinde 6 milyon kişiye senede tedavi yapılıyor. 2 milyonu başkalarından, donörlerle yapıyorlar. Yani onların şeylerinde bu müsait yapılarında. Biz ise kendi özümüzü, kendi uşağımızı isteriz. Dolayısıyla kişiden sorun olduğu zaman sonuna kadar bu teknolojileri kullanmak gerekiyor. Bunlar Azerbaycan Bakü'de de vardır. Kişilerde mesela bak varikoselden başladık. Varikosel evet. Ama düzdür, sperm keyfiyyatını ciddi şekilde vurur ama hiç bak böyle ölümcül vəziyyətdə getirmir. En çok mesela bak kulak dibinden danıştı. Evet. Yani en çok hansı xəstəliklər kişinin hayasını bak böyle ciddi şekilde yaratmaz vəziyyətdə getirip çıxardır? Azospermilerin içindeki en büyük grup varikoselin uzun süre hasar verdikleri. Şu karşıdaki bir ilkokula gitsek, beraberce biz muayeneleri iki sınıfa dağılsak sizinden, işte arkadaşlar da kayıt tutsa biliyorsun ki her 7 çocuktan bir tanesinde varikosel bulacağız. Evet. Testislerinde küçülmeye başladıysa bu çocuğun, hani gelişim sorunu varsa hiç yani kaçarı yok. Yani bu çocuk tedavi edilecek çünkü ileride bu sonsuz olacak, yani bu bellidir. Aynı şekilde bizim ülke Türkiye'de bu askeriye döneminde polise alırken orada da bu muayeneler yapılır ki ayakta çok vakit geçirilen işler bunlar, ağır işler. Bu varikosellen 2 sene 3 sene sonra sonsuzluk kesindir. Dolayısıyla bunların ameliyatı çocuk yaşta, ergen yaşta yapılacak ki ileride bahsi geçen yani hastalık 18-19 yaşa kadar edilmiş ameliyatların tesiri daha yaşlı olur. Kesinlikle. Bir sonraki şey ise efendim bu hayattan gelen zararlarla, yani oksidatif stresle, sigara çekmek, yediğine içtiğine dikkat etmemekle olan, analiz güzel ama fonksiyon yok. Ne yapıyoruz? Verdiği sperm analizini normal sayım dışında bir başka testi gelişti artık. Bu da spermin genetiğine bakmak. Gösterilmiştir ki kadın yumurtası spermin bir tanesini seçiyor, alıyor. Milyonlarla gelenin en önde gelenini değil. Eliyor, eliyor, eliyor. Mekanik eliyor, hücresel eliyor. Göz etrafına gelmiş 100 bin spermden ancak birini seçiyor. Birini seçiyor ve hangisi seçtiğine bakıldı, genetik iyiyi seçiyor. Şimdi şöyle bir teknoloji uyguluyoruz. Laboratuvar ortamında spermi buradan koyup aynı yapıyı taklit eden ortamda en önde giden spermleri alıyoruz. Ve bu spermlerin genetik sağlamlığına bakıyoruz. Bu genetik sağlamlığın %85, yani 85%'e fırladığı gözüküyor. Halbuki ilk verilen örnekte bu hasar 85%'den yukarı. Kadının eğer her şeyi sağlamsa da, genç bir kadınsa da, verilen örnekte sayı iyi bile olsa, içinde genetik hasar varsa kabul etmiyor. O bir sperm bile kabul etmiyor. Biz eksek de kabul etmiyor. Yani mikro enjeksiyon yapsak da kabul etmiyor. Bazen hamilelik olur ama daha sonra düşür. Düşüyor. Örneğin bugün sadece normal sperm analizine değil, spermin DNA'sına da bakıyoruz. Bütün rutin testimizdedir bu. Bu testte hasar oranı 15%'in üzerindeyse hangi sperme gidiyoruz? Suni mayalama yapacağız. Bugün ürettiği sperm, ikimiz de gözümüzü kırptığımız anda şu an 1000 sperm ürettik. Televizyon başındaki arkadaşlarımız da her an üretiyorlar. O sperm en kıymetli sperm. Çünkü yaklaşık bir 15 gün sonra daha o sperm bu vücuttaki hasarı almış olarak çıkıyor. Yani bir insan evet. Çöle sperma bırakır. Evet.
Siz ama bunu yoxluyursunuz. Yani hamile kalmış. Siz bunu yoxluyursunuz. Bakırsınız ki bu spermaların, sperm DNA hasarı varsa. Evet. Bu adam şöyle sperma buraxa buraxa. Siz yine de onun xayasından injektorla yeni sperma çekiyorsunuz. Evet. Çünkü bir tane sperma ihtiyacınız var, o da saldırır. Bəli, çünkü bugünkü istehsal olunmuş sperm onsuz da 3 ay sonra çıkacak. Aynen öyle dediğiniz. 3 ay sonra çıkacak ve aslında o 3 ay diyor, biraz hazır olan spermler 2 haftaya, 10 güne falan bir şekilde evet, artık evet. çıkırlar. Ve bu müddet ərzində insanın da bedenindeki şərait onu da koruyacağı için siz en teze genetik sağlamlık testiste en yüksek. Genetik sağlamlığının yüksek olması da zaten biz 3-5 gün kadar laboratuvarda tutabiliriz. Sonra matkaya transfer etmemiz lazım. Matkada tutulması DNA kötü spermle DNA iyi sperm arasında 4 kat fark var. Yani iş 1 yaşındaki çocuğu vakti zamanında tedavi edip ameliyat etmekten başlıyor. Genç ergen çocuğu varikoseli varsa zamanında tedavi etmekten devam ediyor. Hayat başladı, sigara çekme. Sağlıklı beslenen devam ediyor. Ama gene olmadı olmadı. Suni mayalamaya mı dayandı iş? En iyi bir hücre için ameliyatlara kadar gidiyor. O bir hücreye baştan itibaren iyi bakmak, sahip olmak lazım. Mesela şimdi böyle bir şey düşünebiliriz. Bak doktor siz deyirsiniz ki bu sağlıkta evvelden de soruşurlar, indi de soruşurlar. Yaxşı sen benim xayama ameliyat eledin, ona iğne soktun. Evet. Bunun xaya ziyanı yoktu mu? Hayır. Niye yoktu? Yani bak biz de buna bir şey söylüyoruz. Mesela adam diyor ki bak niye axı da? Xayanı axı zədəliyirsiniz deyə soruşurlar. Ha şimdi biyopsi yapmak, bir doku örneği almak hacmi kayba sebep olur ya. Ha. Biyopsi yapmıyoruz. Mikroskoplar altında şpitzle giriyoruz. Ha bu aradığımız testisin içinde bir tarla gibi düşünürsek bir biyopsi alırsanız mesela bizim şey 20 dekar deriz biz bir tarlaya. Bir biyopside 20 dekarın 2 dekarını alırsınız. Ama bir mikrocerrahide bir tarladan bir çay kaşığı alırsınız. Yani aldığınız şey mikroskopla yerinde görmek olduğu için doku kaybı olmaz. Olmadığı için de bahsi geçilen bu ameliyat kaç kere yapılabilir, yapıldığında cinselliğe zarar verir mi olmaz. Ama şu lafınız doğrudur. Kişi sonsuzluğu, kadın sonsuzluğu fark etmez. Evde bir sonsuzluk problemi varsa bu çiftlerin yarısında cinsel fonksiyon konusunda bir tatminsizlik, mutsuzluk vardır. Çünkü eve uşak girmemiştir ve hedef konu bu olduğu için cinsel tatminsizlik başlar. Cinsel tatminsizliğe girersek ikimizin de konusu evet. bu tez boşalmadan başlar, cinsi yetmezlikten devam eder. Ama özellikle bu suni mayalama grubumuzu konuşursak bu tedaviler, ameliyatlar kafada bir soru oluşturuyor. Kesinlikle tedavilerin kendisinin. Yapılan ameliyatların böyle bir zararı yok ama psikolojisinin zararı var. Bunun için de klinikalarımızda muhakkak psikolog bulunduruyoruz. Ben androlog olarak zaten kişi siz de aynı şekilde karşımıza oturan kişi sonsuzluğundan muzdarip olan kişinin bu sorularını konuşarak daha tedavi etmek mümkün ama dermanı, ilacı var. Sonsuzluktan böyle çok maraklı bir mevzu açtınız. Bizde insanlar gelirler ve bir de ümumiləşdirilmiş bir söz var. Deyirlər ki, məndə cinsi zəiflik var. Evet. Bak siz 4 ildə artık Bakıya gəlib gedirsiniz. Mesela bak biz indi 14 ildir mən artık Bakıdayam. Bak bu 14 ildə biraz buranın havasını artık keçmişəm yani buraya. Ama bak havanın 4... suyunuz çok ben... güzel. bu 4 ildə sizin gördüğünüz bak bu cinsi zəiflik sizce ne demekti? Yani bizde bu Azərbaycanın cinsi zəiflikdən şikayet edən insanların dünyadaki diğer insanlardan ne farkı var? Güzel bir soru. Hani nüfusla bakmak lazım. Ben şimdi Amerika'da da çalıştım. New York Cornell Üniversitesi Presbyterian Hastanesi'nin kişi sonsuzluğu ve aynı zamanda cinsel sağlamlık merkezinde bulundum. Yaşlı nüfus. Para peşinde, o peşinde, bu peşinde derken hani cinsellik tüketim maddesi gibi olmuş. Neredeyse ilaç kullanmadan cinsellik yapan kimse yok. 6 milyar adet. Adet. İşte efendim bu sildenafil dediğimiz gruptan ilaçları kullanarak cinsellik yapıyorlar. Amerika'da. 6 milyar adet. Şimdi bunu bizim nüfuslarımıza söylemek mümkün değil ama. Düşünün ki 300 milyon da Amerikan ehalisi. 6 milyar derman kullanıyorlar. Yani bu cinsellik başka ilaçsız yapmıyorlar gibi bir durum. Şimdi bizim coğrafyamıza gelince bizler cinsellik konusunda daha samimi insanlarız. Ne istediğimizi bilen insanlarız. Sohbeti girişinde erkek cinselliğe nasıl yaklaşır, ne ister diye bakmak lazım. Eğer tatmin oluyorsa sayısından, süresinden erkeğe bir şeye ihtiyaç yok. Ama
sayı ve süre konusunda bir tatminsizlik varsa ve HEDEB bunun üstüne evden, yoldaştan, hanımdan bu konuda bir şikayet geliyorsa, evet, sorun Azerbaycan'da da var. Türkiye'de de var. Bilinir ki 40 yaş grubunda her 100 erkekten 40'ında, 40 faizinde öyle de böyle bir cinsel sorun vardır. Bu performans anksiyetesi dediğimiz, hani bu işi ben yeterince yapamıyorum. Dersen bende yaşa alınmıyor. Yaşa alınmıyor. Ya da işte efendim bende test kurtarıyor. Böyle diyorlar. Bu şekilde de gidebilir. Bu daha iyi. Başkası daha iyi. Televizyonu açıyorum, bir video gördüm. Daha iyi. Gibi de gidebilir. Şimdi bunları konuşarak çözmek gerekiyor. Bunlar hani ilacı verdaya genç yaşında 40 yaşında bir adam bu. Ömür boyu ilaca bağlanacak demek. Bu grup için doğru değil. Ama bütün bunları bilip de gerçekten bu doktor muayenesinden geçtikten sonra cinsel yetersizliği ilişki kurmasında zayıf olan bir grup var ki 40 yaş grubunda 100 kişide 15 faiz oranında bu kişilerimizin tıbbi desteğe, ilaç desteğine ihtiyacı olur. İki konu en önemlisi sertleşme sorunu, yani bir aile hayatında haftada en az 2 kere birleşme olması gerekir. Bu birleşmelerden bir ya da iki birleşmede de hani tatminin tam olması, ereksiyon gücünün 10 puandan 10 puan olması beklenir. Bu sorgulandığında eskiden iyiydi ama çoğu hastamızda, çoğu şikayetçimizde diyelim, bu hastalık diye bakmıyorum ben buna. Bu şikayetçilik, hayat kalitesinden şikayetçi olan kişilerimizde altında şeker hastalığı var. Tiroid hastalığı var. Kişisel mutsuzluk var. Mutsuzluk var. Çok doğru söylüyorsun. Enflasyon var. O var, bir de yuhu, yani uykuları iyi değil. Evet. Gece yatmıyorlar. Evet. Bu gece nedir? Niye uyumuyor Azerbaycan insanı gerçekten? Hep ayaktasınız. Hakikaten bizde biraz öyle. Evet. Bir de iki bir şey var. Türkiye'de uyumayanlar için olsa bir sen git çölde, kafede, dışarıda, meyhanede falan da Azerbaycan'dakiler düzdür. Biz çayhaneye gitmeye başlayarak ama bizde yatmayan adam çok bak öz evindeydi yani. Öz evinde yatmıyor. Yani hakikaten sebebini de ben de bilmiyorum. Yani insanlar yani, mesela görsen ki gelir soruşsan ki sen saat liste yatırsan yatıram da 12'de, 1'de, 2'de. Derim ne yakışır. Sen geri saat 2'de yatmaya devam edeceksen sen nece bir cinsi performans gözleyeceksen. Niye insan hayat terziyle onun cinsi performansının alakası var? Şimdi uykusuzluğun neleri bozduğu göstermiştir. Bunlardan en çok gösterilen bir şey de spermi bozduğu göstermiştir. Evet. Sonuçta testis yok. Testis iki tane üretim yapıyor. Biri testosteron hormonu, ikincisi sperm. Spermi bozuk olan bir kişinin kaçınılmaz olarak testosteron hormonu da bozuk olacaktır. Şimdi testosteron ölçülebilir. Doğal testosteron, vücuda uyumlu testosteron, bunların hepsi ölçülebilir. Testosteron dışarıdan da verilebilir ki sertleşme problemlerinin çoğunun içinde medikal tedavi içinde bu da vardır. Siz de uyguluyorsunuz, biliyorsunuz. Ama bunlar hep hayatı bağlayıcı tedaviler. Hep yapacağımız, hep kullanma. Bir başladı mı hep devam edecek tedaviler. 60 yaşın üstünde kabul edilebilir bu. Hani bir ilaç ile testosteronu yerine koymak. Kemiğini sağlar, depresyona sokmaz, saçını sağlıklı gösterir, dinç gösterir. Ama 40 yaşında dediğiniz gibi sosyal arkadaşların arasındaki bir erkeğin de hep ilaç ile testosteron versene zaten bir de prostat karsinoji riski de artır. O da evet, yakşı bir şey doğru değil. Söylüyorsun. Yani. Doğru söylüyorsun. Ben hemşire öz hastalarıma bunu demeye başlıyorum. İnsanlar öyle bilir ki bir balaca böyle dolu olmak, bir balaca artık çekisi olmak yakşıdır. Evet. Onun cinsi güc üzerindeki tersine ne diyersiniz? Kas kitlesi yapmak için aşırı protein ya da protein destekleyen karnitin, arginin gibi sıvılarla kas kitlesi yapmak için bir furya var dünyada. İşte bu 40'lı yaş civarında sonradan da başlayabiliyor ama genç erkeklerde görüyorum çok var. Nihayetinde bu maddelerin fazlası dön dolaş erkek metabolizmasını hızlandırırken testosteronu baskılar. Nereden biliyorsunuz derseniz bu testisleri biz içini açıyoruz. Ameliyat ediyoruz. Bel bölgesindeki yağlanmanın aynısı testisin içinde de oluyor. Ya da karnitin aşırı dozda kullanımı epididim dediğimiz spermi taşıyacak sıvının doğal üretimini bozduğundan spermin yerinde kalması testis içinde atrofiye sebep oluyor. Bir örnek vazektomidir. Evet. Vazektomide bağladığınızda 5 yıl içinde sperm üretimi azalır. 10 yıl içinde bir daha üretim olmaz. Azı sperm kesine girer. Aynı şeyi biyokimyasal olarak yapabilir bir erkek. Dışarıdan kas kitlesi yapmak için aldığı bütün o karnitin sıvıları falan spermi yerinde tutacak ve testiste atrofiye götürecektir. Her şeyin fazlası zararlı. Gene ilerlemiş bir yaşta vücut kitlesi, yani yağ kitlesi, bel bölgesi yağlanma. Siz benden daha gençsiniz, daha fitsiniz. Bu yağlanmanın aynısı testisin içinde de olmaktadır. Yaşlanan erkeğin testosteronu düşüren şey aslında testisin yağlanması. Testisin iç dokusunun, perifibroz
olması ve testisin testosteron üretememesi. Kemik aynı kemik. İnsan aynı insan, kafa aynı insan. İstek de yerinde. Bir de başka bir mesele daha var. Çok teşekkür ederim doktor. İnsan bedende mesela estrogen benzeri hormonlar, yani kadın hormonları harda ifraz olunur deseniz, bu insanın deraltı pi toxmasında da ifraz olunur ve siz eğer ne kadar artık çekiniz olsa, biraz da deraltı pi tabakanız biraz arttıysa, xüsusilə qarın bölgesinde, o zaman ne kadar böyle güçlü kişi olursanız olun, sizin bedeninizde estrogen miqdarı artır ve bu sözsüz ki sizin cinsi performansınıza, eləcə də uşaq sahibi olmanıza təsir göstərir. Deyəcəksiniz ki, axı bunların təsiri azdır, bunlar balaca damcı qədərdir, amma bilin ki, dama dama gör olar. Hoşça qalın. Atının Tədris Cərrahiyyə Klinikasından özəl kampaniya. Bütün kardioloji şikayəti olan pasiyentlərin nəzərinə sizin üçün xüsusi kardioloji check-up hazırladıq. Cəmi 35 AZN. Kampaniya 21 fevral 2017-ci il tarixinə də keçiriləcəkdir. Check-up'a daxildir. Həkim konsultasiyası, ekokardiograma, EKG. Kampaniyadan yararlanma şərtləri çox sadədir. Facebook səhifəmizi öz şəxsi səhifənizdə paylaşın, səhifəmizin inboxuna kampaniya yazaraq göndərin və ya klinika ilə əlaqə saxlayın. Ünvan Mirqasımov küçəsi 1004-cü məhəllə, çağrı mərkəzi 923. Telefonlar 051-923-0923, 440-0126. Sinepar iltihab əleyhinə kifayətlə tanınmış qeyri-steroid dərmandır. Osteoartrit, reumatoid artrit və ankilozyan spondilit zamanı Sinepar özünü nəzərə çarpan iltihab əleyhinə və analgetik təsirə malik bir preparat kimi göstərib. Aşağı beyin nahiyəsində ağrı ilə olunan böyük qrup xəstəliklərin müalicəsi zamanı Sinepar terapevtik təsir göstərir, analgetik təsir isə tez və güclüdür. Böyüklər üçün məsləhət görülmüş gündəlik doza 200 mg gündə bir dəfə və eləcə də gündə 100 mg olmaq üzrə gündə 2 dəfə qəbul edilir. Aptiklərdə reseptsiz buraxılır. Salam əziz ana namizədlərimiz, hamilə olan xanımlar. Bugün 8-ci həftəlik hamiləlik haqqında sizə 40 həftəlik macera rubrikamızda danışacağıq. Sizinlə mən ginekoloq doktor Elnurə Mustafayeva. 8-ci həftə hamiləlikdə artıq körpəniz 1-2 cm ölçülərinə gəlibdir və hardasa ortalama bir lobya boyundadır və uşaqlığınızın özü, yəni körpənizi daşıyan bir orqandır uşaqlığınız, bildiyiniz kimi, artıq böyüməyə başlayıb, yəni normalda armud formasındadır, formasındadırsa hamiləlik dönəmində uşaqlığın özü formasını itir, yəni daha doğrusu dəyişir. Bugünkü gündə dairəvi formada, yəni 8-ci həftədə və ortalama greyfrut böyüklüyündədir. Portağal greyfrut böyüklüyündədir. Nəzərinizə çatdırım ki, uşaqlıq böyüyən bir orqandır. Yəni təsəvvür edin ki, hamilə olmayan bir xanımın uşaqlığının çəkisi 50-60 qramdırsa, artıq doğum zamanında, yəni 40 həftəlik hamiləliyin başa çatmasında artıq 1 kilo, 1 kiloqram belə deyək, çəkisinə qədər böyümüş olur. Və bu da bizim üçün klinik olaraq çox önəmlidir. Sizin də bunun sizin üçün də maraqlı olduğunuzu düşünürəm. Körpənizin sinir sistemi, damar inkişafı, orqanları formalaşmaqda sürətlə davam edir. Artıq belə deyək, ayaq və əl, yəni yuxarı və aşağı ətrafların büklümləri bilinməyə başlayır, görünür. Şəffaf rəngdədir, bilirsiniz ki, bu həftələrdə və ən tünd görünən hal-hazırda ürək dönüşünün, yəni ürəyinin olduğu hissədir. Yəni şəffaf bir belə deyək, bədəndə sadəcə bədənin mərkəzi hissəsində qara bir ləkə görünür ki, yəni əgər əlimizdə tutardıqsa bu şəkildə görərdik körpənizi. Ultrasəs müayinəsində görə bilirik. Bildiyiniz kimi ultrasəs müayinəsində gedərkən bu həftədə mütləq şəkildə artıq keçən həftəyə görə hamiləlik kisəsinin çox-çox böyüdüyünü görürsünüz. Hamiləlik kisəsinin içərisində mayesini izləyirik. Bu mayenin də norma daxilində olduğu olmasını və nisbətin tam olaraq 8-ci həftəyə uyğun olmasını həkim dəyərləndirir. Embriyonu, yəni körpənizin özünün ölçüsünü mütləq şəkildə ölçürük.
Bugünkü həftələrdə ancaq baş və büzdüm nahiyəsi ölçülür, ayaqlar ona aid olmur və sizin də həkiminizə ən çox soracağınız uşağın boyu nə qədərdir? Nəzərdə alın ki, boyu sadəcə büzdümlə baş nahiyəsinə qədər olan hissəni ancaq həkim söyləyə bilir. Biz ayağını bu həftələrdə ayağın uzunluğunu ölçmürük. Bundan başqa ürək döyüntüsü çox önəmlidir, dediyiniz kimi 120-160 dəqiqədə vurğu sayında olmalıdır, nə az nə çox. O zaman hər hansı bir problemin olduğunu göstərir. Bu da bizim üçün sizin belə deyək, vəziyyətinizi, körpənizin vəziyyətini dəyərləndirməmiz üçün önəmli bir faktordur. Ana namizədimizdə yenə də qarının böyüməsi görünmür. Ürək bulanmaları, mədə bulanmaları, yəni qusmalar kimi hallar yenə də davam eləyir. Tövsiyələrimiz ondan ibarətdir ki, çox-çox bol-bol maye qəbul etməlisiniz. Yəni, hər hamilə ən azından gün ərzində 2 litr maye qəbul etməlidir. Onu da deyim ki, bu su şəklində olsa daha yaxşı olar. Yəni, çay, qəhvə və kola ancaq bir istəkan məsləhət görülür gün ərzində, bir sutka ərzində və suya üstünlük verməlisi məsləhət görürəm sizə. Suyu birdən-birə içmək olmaz, az-az şəkildə bütün gün ərzində bölərək içəcəksiniz. Bunun üçün, məsələn, su içdiyiniz belə deyək, şüşəyə sadəcə izlər qoya bilərsiniz, saatı yaza bilərsiniz ki, yadınızdan çıxmasın suyu vaxtı-vaxtında içmək. Yəni, su bu qədər önəmlidir bizim üçün. Bu həm sizi hər hansı bir yəni, toksik maddələrdən qoruyacaq, yəni ətrafda hər hansı bir infeksiyon xəstəlik gəzirsə, sizin bu infeksiyaya tutunma və ya tutulmuşsa daha yüngül atlatma ehtimalınızı belə deyək azaldacaq, yəni belə deyək daha xeyirli olacaq sizin üçün. Bundan başqa hamillərimizin bu həftədə tüklənməsi artır. Yəni dəri üzərində tüklənmə əsasında qarın nahiyəsində artmış olur. Bu da onları estetik cəhətdən narahat eləyir və verdiyiniz ən çox sorulardan, sizi maraqlandıran suallardan biri də budur ki, biz bunlardan necə qurtulaq və əvvəldən lazer epilyasiyasına gedən xanımlarımız yenə lazer epilyasiyasına müraciət etmək istəyirlər. Bu zərərlidirmi? Deyə bir sual var bu saat hal-hazırda. Təkcə bizim qadınlar yox, bütün dünya qadınlarını maraqlandıran. Belə deyək, Dünya Səhiyyə Təşkilatı bugünkü gündə çalışmalarının nəticəsini tam əldə etmədiyi üçün hələ ki bunu qadağan edirik. Yəni, riskə getməyə dəyməz. Bunun bizə gələcəkdə körpəmizə nə kimi problemlər yaradacağını tam olaraq bilmədiyimiz üçün bugünkü gündə hamiləlik dönəmində lazer epilyasiyasını mən də həkim olaraq xəstələrimə məsləhət vermirəm, tövsiyə etmirəm. Bundan başqa sizi ən çox maraqlandıran, məsələn, saç boyalarından istifadə olan xanımlarımız, biz bu həftələrdə saç boyasından yenə də istifadə edə bilərikmi? Və yaxud da kosmetikadan istifadə edən xanımlarımız kosmetikadan istifadə edə bilərikmi? Kosmetikadan istifadə edə bilərsiniz. Amma saç boyasını 12 həftəsinə qədər gözləməyinizi məsləhət görürəm. Çünki bildiyiniz kimi bu da kimyəvi maddələrdir və dediyim kimi, yəni burada da lazer epilyasiyası kimi bir çalışmalar nəticəsi belə deyək, konkret şəkildə olmasa da hər hansı bir riskə getmiş olaraq zərəri ola bilər, bilmərik. Çünki hələ ki dünyada çalışmalar davam edir. Düzdür, təsbit olunan bir problem yoxdur bugünkü günə qədər. Amma məncə 3 ayına qədər gözləmək olar və yenə də 12 həftəsi tamam olmadan saç boyasından istifadə etməməyi tövsiyə edirəm sizə. Qidalanmaqda dediyim kimi yenə də sağlam qidalardan istifadə etməlisiniz. Yəni, təbii, əsas da tərəvəz və meyvələrdən istifadə edin. Şəkərli ərzaqlardan, unlu ərzaqlardan azaltmağa çalışın. Çünki gələcək həftələrdə ümumiyyətlə biz bunu qadağan eləyəcəyik. Bugünkü gündə artıq, məsələn, çörəksiz yemək yeməyə özünüzü öyrəşdirməlisiniz. Nə qədər az istifadə eləsək, o qədər yaxşıdır. Həmçinin çəki artımınıza nəzarət etməlisiniz. Azalır mı, artır mı və bunu müntəzəm olaraq sizi narahat edən bir sorun varsa, həkiminizlə bölüşməlisiniz. Onsuz da siz ayda bir dəfə həkim müayinəsinə getməlisiniz. Həkim müayinəsinə getdiyiniz zaman arterial təzyiq və çəki mütləq şəkildə ilk öncə edilən müayinələrdən biri olmalıdır. Bugünkü gündə arterial təzyiqi ölçmək lazımdır ki, sizin normal işçi arterial təzyiqinizin neçə olduğu bilinsin, təsbit olunsun ki, gələcəkdə yarana biləcək problemləri öncədən təsbit etmək üçün, vaxtında müdaxilə etmək üçün klinik cəhətdən bizim üçün bu çox önəmlidir.
Həmçinin kalsium haqqında sizə məlumat vermək istəyirəm. Bildiyiniz kimi kalsium ümumiyyətlə bütün orqanizmlər üçün, yaşayan orqanizm üçün çox önəmli elementlərdən biridir. Bunu biz hamiləlik dönəmində süd və süd məhsullarından alırıq. Yəni pindir, kəsmik, sadə süd qəbul edərək bunun müəyyən qədər profilaktik olaraq kalsium almış olarsınız. Bu sizin uşağınızın, yəni körpənizin də dişlərinin və sümüklərinin formalaşmasında önəm kəsb edir. Ona görə süd və süd məhsullarından bol-bol istifadə etməyi məsləhət görürəm. 8-ci həftəlik hamiləlik haqqında məsləhətlərim və tövsiyələrim bugünlük bu qədərdir. Gələn rubrikamıza qədər sizinlə görüşənə dək sağollaşıram. Sağ olun, salamat qalın. Salam, xoş gördük əziz və hörmətli tamaşaçılar. Mən Dr. Fuad sizinləyəm. Bizim həkim verilişinin sağlam qidalanma hissəsinə xoş gəldiniz. Space ekranlarına xoş gəldiniz, hörmətli xanımlar və cənablar. Hər zaman olduğu kimi, bugün də çox faydalı məsləhətim olacaq və çox faydalı reseptim olacaq. Bugünkü mövzumuz bilirsiniz, bu daha çox kişilərə aid olan bir mövzudur. Prostat vəzisində olan problemlərlə əlaqədar olan, xəstəliklərlə əlaqədar olan bir mövzudur. Və mən də bugünləri təbii olaraq prostat vəzinin xəstəliklərinin necə qarşısını alaq? Baxın, necə qarşısını alaq, necə müalicə eləmək deyil. Yadınızda qalsın, heç bir təbii vasitələrlə, bitkilərlə prostat vəzinin xəstəliyinin müalicəsi mümkün olan bir şey deyil. Sadəcə, amma elə etmək olar ki, prostat vəzinin xəstəliyinin qarşısını almaq və bunun üçün də mütləq birinci növbədə sağlam qidalanmaq, ikinci növbədə mütləq bol miqdarda hərəkət etmək. Nə qədər biz hərəkət ediriksə, bizim çanaq orqanlarımız qan dövranı o qədər çox sürətlə hərəkət edərsə, prostat vəzidə olan durğunluğun da qarşısı alınmış olacaq. Ona görə bax, bu günləri də mən dediyim kimi çox faydalı bir resept hazırlayacağım. Reseptin tərkibi xiyardır, zəncəfildir, bilirsiniz, zəncəfil çox əvəz olunmaz bir ingredientdir, bir ədviyyadır. Bundan mütləq gündəlik həyat tərzinizdə istifadə edəcəksiniz. Eyni zamanda, bax, qırmızı almadan istifadə edəcəyik. Eyni zamanda burada istifadə edəcəyik limondan istifadə edirik və su. Adi 1 litr suda bunları qoyuruq, dəm alır və ondan sonra gün ərzində bunları istifadə edə bilərsiniz. Baxın, xiyarı doğrayırıq. Bax, dairəvi şəkildə xırda-xırda doğrayırsınız xiyarı. Alma, qırmızı rəngdə alma götürürsünüz. Niyə? Bayaqları dediyim kimi, qırmızı rəngdə, ümumiyyətlə, rəngli meyvə tərəvəzlərin tərkibində likopen deyilən bir maddə olur və bu maddədə qeyd elədiyim kimi prostat vəzində iltihabi proseslərin əmələ gəlməsinin qarşısını alan likopen maddəsi ilə zəngin olduğuna görə çalışın hər zaman qırmızı rəngdə olan meyvə tərəvəzlərdən istifadə edəsiniz və almaları da əlavə eləyirik həmin bu su qabının içərisinə. Bax, belə bir ədəd almanı əlavə etdik. Ondan sonra bayaq dediyim kimi zəncəfildən ümumiyyətlə bol miqdarda istifadə eləyin. Zəncəfilin istifadə etməmişdən qabaq qabığını soyursunuz, bir balaca soyursunuz və bundan istifadə eləyin. Yəni, hər zaman dəmləməsini də istifadə eləyin. Səhərlər, məsələn, mən məsləhət görərdim ki, çayın yerinə bir zəncəfil dəmləməsi etmək və bundan istifadə etmək daha faydalıdır. Nəinki o çaylardan, xüsusən də çay necə olmasın, şirin olmasın. Çünki bilirsiniz, Dr. Fuadın yaralı yerlərindən biri şirniyyatdan uzaq qalmasıdır. Ondan sonraki bizim ingredientimiz limon gəlir. Limonu da qabığı ilə bərabər götürürsünüz. Bunu da 4 yerə bölürük limonu. Limonumuzu da əlavə edirik və bunun üzərinə 1 litr isti su əlavə edirik. 1 litr əlavə etdikdən sonra bunu mən hər zaman qeyd eləmişəm. Belə bitki mənşəli içkiləri qazın üzərində dəmləməyəcəksiniz. Sadəcə bunu belə isti su, qaynar su əlavə edib ağzına gözəlcə bir bir qab qoya bilərsiniz və bir yarım saat 40 dəqiqə dəm aldıqdan sonra gün ərzində gözəl şəkildə, rahat şəkildə stəkandan içəcəksiniz. Bəli xanımlar və cənablar, bugünkü verilişimiz də sona çatdı. Yeni verilişlərdə görüşmək ümidi ilə sağ olun. Gələn verilişlərə qədər. Verilişin baş sponsoru Azərbaycan Tibb Universitetinin tədris cərrahiyyə klinikasıdır. Verilişin sponsoru Sinipar həbləri.
İltihab əleyhinə vasitə.